Ege Hospital uzaq yolları yaxın edib. Azərbaycan və Türkiyənin peşəkar həkim heyəti hər bir dərdinizə dərman olacaq. Yetər ki, siz Ege Hospitalı seçin. Mən də Ege Hospitalı seçdim. Yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin. Baş sponsor Metal şirkəti, xüsusi sponsor Kristina Xəz Qalideyası, sponsorlar Eurolux, Edelmall, Karacahov, Berlin Alman məhsulları, Karella boyaları, Oyal məktəb ləvazimatları, Dəniz Duzlu Belıçka 7 dedat, Ekoman, Peşəkar Təmizli şirkəti və Eurohome tikinti materialları bazarı təqdim edir. Çox da düşünməyin, çox sual verməyin, cavab axtarmayın. Çünki vaxt gələcək, bütün o sualların cavabını özünüz tapacaqsınız. Axşamınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları. Axşam şovsu 5-də 5-ə xoş gəlmişsiniz. Studiyamıza gələn tamaşaçılarımız, ekran qarşısında seyr edən tamaşaçılar və yeganə şodur ki, axşam şosu bu vaxtla başlayır və dəvət edir sevənlərini ekran qarşısına və hər bir kəs canlı ifalar, xoş abhavanı istəyir bizdən və biz də onlar üçün yaradırıq. Totunun və Tacir müəllimin ansamblı ilə təqibi ki, biz başladıq və hamınız xoş gəlmişsiniz ansamblda. Qardaşımız da, siz də xoş gəlmişsiniz, sizlər də xoş gəlmişsiniz. Və bugün canlı ifalar olacaq, ruhumuz dincələcək və xoş təsir bağışlayacaq. Bugün həftənin ikinci günüdür, hava çox soyuqdur, belə soyuqda sahib gəldiniz, seyr edirsiniz. Evdən də baxardınız, amma buradan baxmağın, seyr etməyin ayrı bir özəlliyi var, təbii ki. Anonsumuz var, anonsdan sonra dəqiq biləcəksiniz ki, bugün kim gəlib və kimlər burada oxuyacaq. Onlar oxuyacaq, siz isə feyziyab olacaqsınız, amma anonsdan sonra. Şov biznesin ən məşhur iki atabala cütlüyündən biri, Tacir Şahmaloğlu ilə oğlu Şahmalı Tacirovlu. Onlar da gələcək bizə xoş bir keyf verəcək. Rasim Mustafazadə və Murad Laçınlı Zaurun keşməkeşli suallarından
üzü ağ çıxa biləcəklərmi? Toy yaradacaq, alov çıxacaq, nə bilim, nə eləyəcək? Bunu mən xəstəlik adlandırıram. Qandadır bu, candadır bu, hər nədir, dövrandadır bu. Ən sevilən parodiyan hansıdır? Ya, vədim sayıb, mən çox... Elə gəlsin. Qoca sönül bayramı, bu millətə qalmasın. Televiziyaya baxıb əylənmə səbəbimiz 5-də 5. Efirə baxıb əylənəcəksiniz və o ünvan 5-də 5-dir Xəzər televiziyasında. Bayatı Şirazı, yəni uşaqlıq vaxtında Tacir müəllim necə mükəmməl oxudusa, onun möhürünü vurdu. Dedim, ondan sonra heç bir oğul istəyirəm, gəlsin oxusun, amma heç birini tapa bilmədim. Bu yaxınlarda eşitdim ki, Rusiyanın prezidenti Putinin qarşısında bizim həm yerlimiz, azərbaycanlı gedib Bayatı Şirazı oxuyub, elə oxuyub, elə oxuyub, onun səs sədası gəldi, çatdı qulağıma və onu bugün studiyamıza dəvət etmişik. Və Tacir müəllim də təbii ki, gələcək, özü də burada olacaq. Qabaqlar oxuduğu Bayatı Şirazı Murad qardaşımız necə oxuyacaq, necə təqdim edəcək, bəyənəcəkmi? İndi Putin rusdur, o nə bilir necə tələfiz olunur, amma musiqidən təbii ki, başı çıxırsa bilir ki, bu yerinə rusdur da oxumayacaq. Bayatı Şirazı rusdur oxumaq olar, Toto. Gedib Putinin qabağında oxuyur. İndi bugün də bizim qarşımızda oxuyacaq canlı-canlı. Amma bizim dostumuzu dəvət edək bu vaxtla, o da xoş gəlib səfa gətirib, onun şiirlərini 5-də 5-də həmişə eşitmişdir. Gah maşında, gah 10 kitabı qabağına qoyurdu, evini kitabxanaya çevirirdi, orada bir dənə çəkiliş edirdi. Deyirdi, mən şairəm, mən qəzəlxanam, mən Əliyəm, mən bəyəm. Əli bəyi dəvət edək alqışlarınızla. Əli bəy, xoş gəlmişsən, səfa gətirmişsən. Mən bayaq dalınca danışanda inanıram ki, normal cümlələr qurdun. Qulaq asmadın? Bəz başım qarışıq ilə çıxıb. Nəyə qulaq asırdın? Bəlkə ünvanını heç xaçdır. Sürpriz qonaqlarla söhbətləşirdi, ona görə. İndi nə var, təzə şeirlərin var yazdıqların, yoxsa daha yaza bilmirsən, başın qarışır. Yox, ilham pəriləri gəlirlər, gedirlər. Kitabın çıxdı sənin? Çıxacaq inşallah. Gəl, çıxardım, sponsoru qoysum eləyim. Çıxarda bilərsən sən. Neçə səhif olsun? Səhifənin önəmi yoxdur, əsas da keyfiyyət olsun. Adı nə olsun? Adı, nə bilim, təzə zarafatdan zaddan belə bir şey ola bilərdi. Sən dövrün, yəni qəşəng, satirik yazarlarından birisən, adın da Əli Bəy. Əli Bəy, bəli. Yəni o cürə yoxsa bəy özün artırmışsan sonra? Yox, adım Əli Bəydir. Kim qoyub adımı? Hörmətsiz filan. Adımı kim qoyub? Bibim. Bibim. Bəli, bəli. Allah ömür versin Bibibə də. Bahəm. Evdə neçə uşaqsan Əli Bəy? Neçə uşaqsız? Məni uşaq hesab eləsə, iki. İki. Biri bacı, bir qardaş, hə? Yox, elə iki qardaşıq. O nə işlə məşğuldur? O baytardır. O səndən böyükdür? O, həmişə mən deyirəm ki, o heyvanları seçdi, mən insanları. Üzr istəyirəm, o nə səndən isə yaş böyükdür? Məndən balacadır, yaş yarım. Nə vaxtdan yazırsan sən? Anadan olanlar, belə deyilər. Yox, yox, mən 15 yaşından başlamışsan, cızma qaraya başlamışam. Amma İndi də elə cızma qara deyirəm olaraq mən əslində. Bir ahəstə, bir nəsə deyə bilərsəm girişdə. Lap ahəstə. Özümüz elə, kimiz eşidək, heç kimi eşitməsin. Mən bir dənə 11-30 saniyəli hekayəsindəyim, Zaur. Bu mənim dərdimdir, indi deyəcəyim. Buyur, buyur, buyur. Məzmunlu şey. Deməli... Qulaq asaq, Əli bəyə. Yeriniz məli. Buradasın, siz bir dənə alqışlayın, mən görüm can. Yo, yo. Alqışladılar. Yaşantı var, yaşantı var. Buradasınız. Milyonlarla tamaşası baxır ekran qarşısında. Canlı daha baxır. Buradadılar deyə. Fikiriniz burada olsun, zəhmət olmasa çox xayiş edir. Hekayəni danış. Deməli, belə girdim düşana, həmişə olduğu kimi, hamımız kimi. Girdim düşana bir, indi adını deməyəcəm, nə aldım, reklama girmiş olarıq. Girsək də yaxşı çıxmayacaq da yəqin ki. Ya naralardın, ya banan, ya da qarp. Meyvə deyildi mi? Yo, meyvə deyildi. Elə bir şey idi ki, alıb çıxandan sonra içimdən biri dedi ki, bir şeytan, bir dəli şeytan dedi ki, bir bax gör bunun vaxtı keçib, yoxsa yox. Belə baxdım, gördüm ki, bunun vaxtı keçib. Bir çöndüm, satıcıya dedi ki, bəs bunun vaxtı keçib, axı. Mənə dedi ki, Əli bəy, sən də. Mən də... Əli bəy, bunu yeməli idi. Yəni ki, elə bil, mən haradasa belə bir müsahibə vermişəm ki, yəni, vaxtı keçən mallarımız mənli idi. Belə bir şey hiss elətdirdi mənə. Mənə də ilham pərlərim gəldi. İstəyirsən, bunu
De. Yan bayan seninle beraber sana deyirəm. Sen axırda bir sözle bağlayarsan söhbəti. Yaxşı. Ama sen bağlayacaksan bu söhbəti bir sözle. Dura bilər ayağa yoxsa ya? Qalx ayağa. Siz sana o birisi mikrofonu verin. Qalx ayağa. Qalx ayağa zavr. Zəhmət olmasın. Elə bildim şehirdəydi. Yox, yox, şehirdə deyil. Nə, ne edin? Yox, mən məsləhət kimi də deyirəm, bax gör bu olacaq şeydir yoxsa yox. Bu nə işdir ki bizim bəzi bazarlarda, dükanlarda, şəhər mərkəzi yerlərdə, ya kəndlərdə, bu diblərdə, o piklərdə, o yanlarda, bu yanlarda nədəndir görəsən vaxtı keçən malları satmaq, sata bilmək? Belə bir niyyətə çatmaq, çata bilmək. Halal olsun sizə day başqa sözüm yoxdur, üzüm yoxdur ki, əlbət kəsəsi. Siz kimi insanları görməkdə gözüm yoxdur, dözüm yoxdur. Ay Allah, belə insanları silsən yer üzündən daha yaxşı, daha zordur. Ölürük biz. Analar var, nənələr var, babalar var, analar var, atalar var, əmilər var, bibilər var, dayılar var, bəbələr var. Bu qədər can var əlində. Ayıb olsun sizə vallah, gülürük biz. Nə günah var axı bizdə? Nə tökərsənsə əgər aşına bir gün çıxacaq qarşına gözdə, hələ gözdə, gözdə. Qutardın. Neyinəmək? Davam eləyin. Yəni deyirsən ki... Yəni olar bu, Zaur. Mən, olar mı? Şovmen kimi. Həmişə sənin şovmen kimi səpırı düşürlər, Zaur. Sənə çox tənqid edirlər. Amma bu verilişdə baş verən şeylərin... bir şov olduğundan bəzən insanlara xəbər olmur ki, bu bir şovdur. Mən insanlara burada səslənirəm ki, Zahar burada şov yaradır və bəzən də gələn qonaqlardan belə deyim də, yaratmağa çalışır. Biz hələ ki, çalışırıq. Qanana. Qanana, bəli. Amma çox vaxt bunu səbəbəçilər şəxsiyyətə yönəldirlər ki, filan kəsə ayıb olsun, filan şey elədi, bəhmən kəsə də ayıb olsun ki... Zahar filan kəsə sındırdı, filan söz dedi. Filan söz dedi. Bu şovdur, şov. Ekran işidir. Məcbur qalıb, amma hərdən keyfiyyətsiz şeyləri yemək lazımdır. Yo, yo, yo. Necə ki, yiyirik. Yemirsən. Yiyirik, amma bir vicdan da elə toyuq olar, elə toyuq olar marketdə. Elə toyuq... Ha, bu çolpalar var, bu həyat çolpaları görmüşsün. Elə toyuq olar. Arıq, marıq. Yiyirsən, bir dadı da var da bunun. O belə toppuş çolpalar var. Yumurtanı yiyirsən, dərman dadır, qardaş. Yumurta, adi yumurta yoxdur. Üstə möhür vurulur, o yumurtanı mən bugün pişirdilər. O yumurtadır. Bunu toyuq yumurtamayıb. Baxın kim görsün ki, bu toyuqdan deyil. Valla. Bu nəsə başqa yer. Keçən dəfə biri mənim, gəlib mənim yanıma oradan-buradan söhbət elədik, gətdi tort, tortu kəsdik, çıxıb gedəndən sonra şalarla. Tortun da vaxtı keçmişdir, onun içindəki o keyfiyyətini itirmişdir. Məncə həmən adamların vaxtı keçib, onu pişirən adamın, nə bilim, onu satan adamın vaxtı keçib. Deməli, hər şey mağazadan alanda onun tarixinə baxmaq lazımdır. Mütləq şəkildə diqqətli olun yani. Gəlsin, xoş gəlib, səfa gətirib, görək Putinin qarşısında o necə çıxış edib və nə mahnı, Bayatı Şiraz dedim də, o mahnı mənəcə oxuyub və xoş gəlib, səfa gətirib. Muradı dəvət edək, alqışlarınızla Murad Laşınlı. Xoş gəlmişsən, Murad, niyə eləyirsən belə? Arıqsan, qardaş, doğrudan belə bir düz dur, şax dur. Kefin necədir, xoş gəlmişsən. Çox sağ olun, çox sağ olun. Laçınlı Murad, sənsən. Putinin qarşısında harada çıxış elədin? Yoxsa yalanla deyirsən Putinin qarşısında? Mikrofonu götür, qardaş. Hələ oxumursan, danışmaq üçün. Gəl, görüm, bəri, həyəcan. Efirə çıxmamsan hiç indiyənə qədər? Çıxmışıq, çıxmışıq. Zavurdu, səni kimi mən də bir insanam. Harada Putinin qarşısına çıxış elədin? 2001-ci ildə orada Azərbaycan UNESCO günü idi. Həmin orada... Putin nə qanır Bayatı Şiraz? Yəni belə köbut çıxmasın. Nə bilir ümumiyyətlə sən onu Rus mahnısı oxuyurdun qarşısında? Yox, niyə özüm muğamlarımızı Azərbaycanımızda təmsil edəm? Bravo, bax, bravo. Hansı millət olur olsun bizim bütün mahnıların şahı muğamdır, muğamı oxumaq lazımdır. Hansı dövlətə gəlsə? Necə ki, muğam bütün dünyaya artıq səs salır. Bəli, biz öz musiqilərimizi bütün dünyaya tanıtmalıyıq. Və çox sağ olsun Mehriban xanım da bizim muğamımızı yüksəklərə qaldırdı. Qabaqlar, ovaqlar, muğam ifaçıları bəzi toylarda, məclislərdə dəvət edəndə deyirlər, yox, muğamdır, indi muğam, muğam. Yəni, dəstək olandan sonra, qiymət olandan sonra muğamız aralara. Bugün Bayatı Şirası oxuyacaqsan canlı-canlı. Səsin çatacaq. İnşallah oxuyalım. Tacir müəllim, bilirmi sən onu oxumusan? Yox, yəqin ki, bugün nə? Heç ox bilmir, səninə xəbəri yoxdur. Ola bilər, xəbəri olsun haradasa, tədbirədə. Yaxşı oxumusan. Görək inşallah, indi siz özünüz qiymət edərsiniz. O birisi qonaqlarımızın hamısı gəlib, dostlar. Bir kim gəlməyib?
Parod o da gəlməyib. Bura boksör dəvət etmişik, idmançı. Allah xeyir eləsin. Nəyə görə? İdmançıları hərdən dəvət edirik də. Bilmem neçə qat dünya çempion olub. Yəni amma oxumağı da var, biraz zümzümə etməyi də var. Xoş gəlib səfa gətirib. Uzun danışmıram. Rasim Mustafa Zadəni də dəvət edək. Xoş gəlmisən Rasim. Keyfin əhvalın necədir? Oturma, bir gəl bura hələ bir söhbət edək. Xoş gördünüz Zahir müəllim, çox sağ ol. Keyf əhvalın necədir? Yaxşıdır, şükür. Neçə qat çempion olmusan? Sıfır qat. Doğrudan. Yox, idman keçmişdə qaldı. Artıq professional idmanı atmışıq. Hərdən kimsə belə itələyirsənmi? Mən? Aha. Yox. Bir də mən itələ görüm yıxılacam. Yox, yox. İdman onun üçündür. İdmançıların çoxusu bura gələndə, mənim yanıma da gələndə belə bir tər, deyir ki, bura efirdir. Efirdə mən nə edə bilərəm? İdman sadəcə özünü müdafiədir. Sən müğənnisən? Bəli. Özü də necə var? Yəni, gözəl bəstəkar mahnıları oxuyursan. Bəli. Hərdən güzgüyə baxanda və yaxud da haradasa deyəndə ki, mən belə boyun buxunla, mən niyə müğənniliyi götürdüm, niyə müğənnili sənətini başladım? Allahın verdiyi bədəndir. Valla bu cürsədən, ümumiyyətlə, belə biraz yıxmaq, amma bizim bu müğənnilər incə sənətdir. Sənətin adı ola bilər incə. Hər bir insan öz daxilində. Çox üzr istəyirəm. 100% mən deyirəm ki, sən notlarda sağ-sol vurarsan. Əminəm ona. Bayaq çünki eşitdim onu. Vura bilir, ha? Amma, Zahur, bu incə sənət məsələsinə olar bəlkə 15 saniyə. Yox, yox, şeir deməyəcəm. Olsun danışacaq, rəsimləyək. İncə sənətin belə bir şey var ki, incə sənət o demək deyək ki, belə incəlib, burulmalı da incə sənət. Kim dedi sənə ona ilə dedi, burulmalı da? Sən dedin incə sənət. İncə yəni incə. Niyə incədir? Yaxşı, incə sənət niyə incədir, Zahur? Nə deyim, köbut sənətdir, deyim. Niyə incə sənətdir də bu incə sənət? Sən deyim, mən... Yəni, incə sənət o deməkdir ki, hansısa bir sənətin, ya rəssamlığın, ya aktyordur, ya... İncəlik var da, incəlik. Yəni, oradakı mənanın xırdalığına getməkdir. İncəliyinə getməkdir. Bəli, incəliyinə getmək. Çünki çox adam onu qarışdırır, mən baxıram. Sözünün canı nə idi, sən onu danışacaq? Sözünün canı odur ki, yəni incəlik bəzi bizə kişi müəllimlərində var, belə incə oturub incə dururlar. O mənadakı incə sənətlə məşğuldurlar, yox. O ayrı incə sənətdir, o ayrı incə sənətdir. Sən hərdən incə sənətdə olursan, yoxsa ümumiyyətlə incə sənətdən sən xəbərin yoxdur? Yox, mən elə incə sənət üçün doğulmuşam. Səndə də incəlik var da. Amma fikirlərimdə, Digər qonaqlarımız gəlib, yoxsa yox? Bugün qırğın olacaq, nəsə. Ya baxıyor, mən tərəfdə olacaq, ya Əli bəy tərəfdə. Necə? Kim? Oğlu var, atası yoxdur. Atası haradadır? Dəvət edə xoş gəlib, səfa gətirib. Kimi dəvət edirik? Balasını. Şahmalı gəlir. Xoş gəlmirsən, Şahmalı. Bir yerdə yaşamırsınız, Atabala. Bu, Ardi, sən ayrı. Efirdə idi. Necə? Efirdə idi, başqa bir efirdə idi. Xoş gəlmirsən, bugün Atabala oxuyacaqsan, yoxsa ayrı? Niyə də olmasın? Necə? Niyə də olmasın? Niyə də olmasın? Atan qabalar dəstək deyildi sənin ümumiyyətlə oxumağa, amma son vaxtlar deyir ki, Şahmalı da var. Siz razı saldınız da, təşəkkür edirəm. Mənə xayiş eləmişdi, demiş ki, ay Zaur. Atası haradadır, çağırsın görə. Təxəccüdədir. Onda Rasimlə gözəl bir ifa istəyək. Rasim, gəl keç, gözəl bir ifa təqdim et. Qonaqlarımızın digərləri də... Musiqimizin aranjmanı Məhəmməd Sabiroğluya aiddir. Sözləri xəyyəma. Gəlsin musiqimiz. Bir şey deyim, hələ verməyim mahnını. Birdən səsin başqa cürə çıxar, ha. Bu cüsədə, bu boyda. Gərək sənin səsin elə olar qaltanlı səs. O bayaqçı səsdən çıxsa... Baxaq. Buyur, qardaş. Alqışlayaq Rasimi. Maşallah.
Günəş çıxıb, ayı gizlər Nəmli gözlər, səni gözlər Nə gecələr, nə gündüzlər Sənsiz olmur, sənsiz olmur Günəş çıxıb, ayı gizlər Nəmli gözlər, səni gözlər Nə gecələr, nə gündüzlər Sənsiz olmur, sənsiz Sənsizlik bir çəkilməz dağ Quru səhra, quru torpa Susuz qalmaq olur ancaq Sənsiz olmur, sənsiz olmur Sənsizlik bir çəkilməz dağ Quru səhra, quru torpa Susuz qalmaq olur ancaq Sənsiz olmur, sənsiz olmur Fəryad eyləyərsən Bəlkə onda sən deyərsən Sənsiz olmur, sənsiz Bir gün ölsəm eyləyərsən Çoxmu fəryad eyləyərsən Bəlkə onda sən deyərsən Sənsiz olmur, sənsiz olmur Sənsizlik bir Çəkilməz dağ, quru səhra, quru torpaq Susuz qalmaq olur ancaq Sənsiz olmur, sənsiz olmur Sənsizlik bir çəkilməz dağ, quru səhra, quru torpaq Susuz qalmaq olur ancaq Sənsiz olmur, sənsiz olmur Sənsizlik bir çəkilməz dağ Səhra, quru torpa Susuz qalmaq olur anca Sənsiz olmur, sənsiz olmur Sənsizlik bir çəkilməz dağ Quru səhra, quru torpa Susuz qalmaq olur anca Sənsiz olmur, sənsiz olmur Sənsiz olmur Minnətdaram çıxışım. Rasim, mühafizəyə baxıram, səndən qəşən mühafizəçi çıxar. Bizim bəlkə rəisə deyək, burada şüa düzələ bilərsən. Bütün gün efirdə olacaqsan onda. Şükür Allah, sənətim var. Şükür. Az da olsa özümə görə var. Söz, musiqi, ümumiyyətlə... Musiqi Məhəmməd Sabiroğlu, aranjıma Məhəmməd Sabiroğlu, sözləri Xəyyam. Bunu ilk dəfə oxumusan, yoxsa oxumuşdun? Ən populyar mahnında. Xeyr, bu yeni mahnında. Yeni mahnında. Bəli. Ümumiyyətlə, kimdən dərs aldın? Bu sənətə maraq hardan oldu? Mənim pedagogum ilk gündən Samir Cəfərov. Xalq artistimiz Samir Cəfərov olub. Efir Basitə də Samirə də salamlar çatdırıq. Bəli, onu salamlayıram mən. Onun yanına getdin? Bəli. Və oradan öyrəndin, əcəb elədin. Onun da müəllimin atası olub, amma atası hələ gəlmir. Bəlkə də heç gəlməyəcək, amma gələcək biraz sonra. Tacir müəllimdən canlı-canlı ifalar eşidəcəyik. Bayatı Şirazı da inşallah Murad qardaşımız oxuyacaq. Görək nə deyəcək tamaşaçılar sonradan onun təbii ki, ifası, ilik ifası Tacir müəllim bu haqda nə söhbət edib, nə söyləyəcək. Qardaş, Əli bəy, filmlərə çox çəkilirsən son vaxtlar. Üç gün mənə avtobus oxşuram, elə bir mən qabaqda düşəcəm, belə hiss edirəm. Sən o tərəfdə qıraqda dur, o təkərin üstündə oturan kimi ol. Doğrudan gəmi təkərin üstündə oturam. Çalxalasın, vursun, atlansın. Kim təkərə? Düş. Onsuz təkərdəsən səhərdə. Getdim mən təkərdə. Yox, elə burada da təkər var, qabaq təkərdəydin. Oturum təkərdə də. Burada sürücüydü, orada təkər üstündə. Mən qabaqda düşəcəm deyə, ona görə istədim biraz rahat oturum. Əlbək, gediş, gəliş, nə ilə olur ümumiyyətlə? Öz şəxsi avtomobilin var, yoxsa avtobusla metro? Varım da, ayağımı yerdən götürən var bir dənə. Bəli. Ümumiyyətlə, şair kimi səni daha çox sevə bilər xalqımız, yoxsa? O, belə biraz
bölünüb o. Bir yarısı aktyor kimi tanıyır, bir yarısı şair kimi, bir yarısı senarist kimi. İkinci kız qaçırtmada çəkildin yenə? Çəkildi ya, çəkildi. Orada nə idin o rol, həminki davamıydı? Tarık idi, Tarıkla təzə kişinin macerasıdır bu dəfəki. Maraqlıdır. Özüm çəkildi, o belə bir söz var, deyir ki, özüm çəkildiyimə görə demirəm. Amma mən özüm çəkildiyimə görə deyirəm ki, maraqlı. Deyirəm ki, maraqlı filmdir, inşallah. Maraqlı. Qalıblar, bunlar da yetim. Kim oxuyacaq canlını, ha? Gözləyirsiniz, görək Tacir müəllim hardadır, niyə? Yox, Muradı biraz sonra oxuduracam, amma Murad, bir mahnın da var sənin, onu fonogramada. Bəli. Kimin mahnısıdır? Bizim gözəl sənətkarımız, gözəl ustadımız, bizim bütün dünyaya Alim Qasımov, hamımızın sevimlisi, xatirədir mahnısı var. Onu oxumusan? Bəli, onun icazəsi ilə, efir vasitəsilə də onu salamlayıram. Gəl hələ onu oxu, canlı biraz sonra oxuduracam səni, görə canlı. Bunu hələ baxım, görüm səsin burada necədir, canlı. Çox sağ ol. Ona görə eləyir. Cavan uşaqsa, nə olub sənin belin ağrıyır? Yanıb külü qalacaq Bilmirəm nə olacaq Olanı xatirədir Niyə yanır bu ocaq Yanıb külü qalacaq Bilmirəm nə olacaq Olanı xatirədir Niyə çıxdım yola biz Dön yola bu dəniz Bir adadır sevgimiz Hər yanı hatirəmdir Niyə çıxdın yola biz Dön yola bu dəniz Bir adadır sevgimiz Hər yanı hatirəmdir Qar yağır narın narın Üzü gülür dağların O yaşıl yarpaqların Solan xatirədir Qar yağır narın narın Üzü gülür dağların O yaşıl yarpaqların Solan xatirədir Ey, niyə çıxdıq yola biz Dön yola Çıxdıq yola biz Dön yola bu dəniz Bir adadır sevgimiz Hər yanı xatirədir Xəyaldir yoxsa yana Gönlüm kəsdi Zaman
sevgimiz her yanı hatıra. Murat, neçə yaşın var? 29. Elə bilirəm, uşaqsan. Kimin tələbəsi olmuşsan? Mənim ilk Binövrədən qoyan, burdan bizim ustadımız, gözəl sənətkar, hamımızın sevimlisi Əlbov Məmmədov. Salamlayıram. Efir vasitəsilə. İlk növbədə onun tələbəsi olmuşam. Ondan sonra üniversitə daxil olanda Azərbaycan Dövlət Milli Konservatoriyada oxuyan vaxtlarımda Qəzənfər Abbasovdan. Onu da salamlayıram efir vasitəsilə. Tacir gəlib, yoxsa Şahmaloğlu gəlir. Tacir müəllimi, gözəl sənətkarımızı alqışlayaq. Xoş gəlib. Tacir müəllim, belə şey yoxdur. Elə-belə müğənni deyək ki, qəşəng sözlərimi deyəm, amma sənətkar da onun yanında acizəm o deməyə nəsə. Gəl, görüm, gəl. Daha yaxşı, lazım deyil. Haradasınız bu vaxt? Yox, bəzəni belə bir bəydi. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Elə... Cərmədir sizə. Tarih Əkbərin bir manısını oxumusunuz. Bir neçə manısı oxumuşum. O birini deyin adını, oturmayın. Fədaya xanını oxumuşdunuz. Yox, əzizim deyildi. Sözləri necə idi onun? Səni gördüm, sanki ömrə yox, yedim. Yox, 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 o deyil, o deyil. Keçən dəfə bizdə kim oxudu o mahnını? Mirələm də oxudu, keçən dəfə o mahnı nə idi? Nə? Nə? Qərarsız? Gəl, gəl onu oxuyacaqsan. Onun mahir ifaçısı deyirlər, Tacir müəllimdir. Dostlar, hazırlayın o ifanı. Canlı, canlı. İtirdim mən səni. Ömrün yazın. Kıştan habersiz mi? Bahar sende ben. Oynayabilmedim senin nazın. Oh,
yararsız mən oldum, vəfasız mən oldum, günahsız mən oldum. Mən sizə dözüm bu vaxtsız gedişə, heç yumanım yox, bir də biz görüşə. Qərarsız mən oldum, vəfasız sən oldun, günahsız mən oldum. Qərarsız mən oldum, günahsız mən oldum, vəfasız mən oldum. Sağ olun. Qaça-qaç olsa da mükəmməl o alındı. Tacir müəllim, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Mikrofonu verək Tacir müəllimə. Çox sağ olun. Gecikdiniz, amma elə ona görə də tez bazar istədim. Bir ifa təqdim edəsiniz, mükəmməl. Bu qardaşı tanıyırsınız? Heç tanımır səni. Putinin qarşısında Bayatı Şiraz oxuyub. Laf gəzər, laf gəzər. Eşitmişsiniz səsini? Yox. Görək indi bugün Bayatı Şirazı necə oxuyacaq? Sən uşaq, neçə yaşınız var idi onda sizin? 11. 11 yaşı, qardaşın 29 yaşı var. İndi görək o zili, o enişi, o yoxuşu necə təqdim edəcək, özünüz qiymət verərsiniz. Yaxşı, reklamlara bağlanan... Orada aralıqda xırırıqsat yollar var da. Aa, mən də onu deyirəm. Asfalt da var, daşlıq da var. Daşlıq da var. Onu reklamlardan sonra qardaşla qaydacaq, bir qaydış edəcək Murad. Oxuyacaq Bayatı Şirazı. Tacir müəllim də kənardan izləyəcək, siz də izləyəcək, siz hörmətli tamaşaçılar. Çünki o ifanı mən indi nə qədər Tacir müəllimdən sonra heç bir kəsdə bəyənmədim. İndi görək qardaş necə ifa eləyəcək. Qısaramız var, reklamlara bağlanaq. Reklamlar uzun çəkdi deyəsiniz, səbirsləndiniz. Deyirsiniz ki, 5-də 5-in axırı nə olacaq? Axırı yaxşıdır, inşallah. Sürpriz dolu bir gecə Ailənizin televiziyası, Xəzər televiziyasında gələn digər qonağımız da var, o biraz gecikib. Allah qəni-qəni rəhmət etsin, elə bil ki, Baba Mirzəyev o cürə
Mirzə Babayevi. O cür Mirzə yox, baba Mirzə yox. Mirzə Babayevi o cür parodiyeli o cür oxuyub. Onun avazında dəvət edək parodiyaçı, gözəl aktyorumuz Ramin. Ramin gəlir. Ramin Xurdoğlu, Kürdoğlu. Yurdoğlu. Yurdoğlu. Allah xeyir versin. Kes Ramin, oxu görüm necə oxuyacaqsan. Gəlsin ifa. Sağ ol. Çağırıram, gəl yanıma. Gəl adına bu. Yetir məni muradına, muradına qurban olum. Çağırıram, gəl yanıma, gəl yanıma qurban olum. Yetir məni muradına, muradına qurban olum. Nə göydəsən, nə yerdəsən, bilmək oldu nə yerdəsən. Məni atıb yenə getdim, qocalıqda qaldım yetim. Bu dünyanın sərindir, bərbadına qurbanım. Məni atıb yenə getdim, qocalıqda qaldım yetim. Bu dünyanın sərindir, bərbadına qurbanım. Ramin, bayaq Tahsin müəllim dedi ki, Niyaməddin müəllim qəşək parodiyalar, amma bunu da gözəl etmişsən, qəşək alınıb. Bəli, bu parodiya çox üzərində işlədim. Yəni sırf işim budur. Tahsin müəllim bilir ki, maşallah. Özün bəyəndiyin hansı parodiyadır? Özüm bəyəndiyim parodiyalar içində müğənnilər çoxdur. Aha. Məsələn, onlardan məsələn VIP var. Ən çox xoşladı. VIP müğənnilər var. Sonra yaddan silinməyən müğənnilər var. Ay, sən qastanı deyin. Elə də, onları da etmirsən. Yox, onları eləmirəm, daxil qastanıdır Tacım əlim. Niyamət varım, səni görüb o parodiyada. Bəli, bir dəfə gördü, istəndi. İstənib? Ağzından çıxardı, dedim. Doğruda. Sonra eləmədin? Deyir ki, bəsdir də, başqa adam yoxdur, elə də yapışmısan mənə. Dedim, bəs... Niyamət müəllim, siz çörəksiniz də, yəni, mən çörək, sizin hesabınıza qədər çörək yemişəm. Elə olub zəng çalıb Niyamətli müəllim kimi Niyamətli müəllimlə danışmışsan. Cürət eləyə bilməmsən. Yox, mən Xəzər TV-yə o vaxt bir iki dəmə aparıcılara dedim, hə, bir iki dəmə aparıcılara zəng vurmuşam, təbrik eləmişəm. Bugün Niyamətli müəllimə sən gələcəksən, görək nə deyəcək o danışıqda. Vay, vay, vay. Sən götür mikrofonu. Bunu inadına Tovfiq Bəhrumovadan stadion gecəsi xeyrə qalın. Gəl görün bura. İndi Bayatı Şirazı, Bayatı Şirazı görək necə oxuyub, Murad. Aha, buyur. Keç, Murad, mikrofonu aç. Olduğu kimi və qiymət verəcəyik bu dəfə. Vatanım
Oxudu. Nə səhvi var idi, nə? Yəni, elə səsi də qəşəkdi, oxudu, oxumanı oxudu. Oxumanı oxudu? Hə, oxudu. Amma... Nə idi? Dəqiqliyilə ürəklər ayrıdı axı. Mənim ürəyim başqadır, onun ürəyim. Amma yəni sizin abazınızı da oxumadı, oxşatmadı. Siz çünki ilk dəfə siz yəni öz... Tərzində öz səhv. Yox, amma oxudu. Səsi də çox gözəldir. Peçat söz var, peçat. Aha. Amma ondan sonra ya cürət edib, oxuyubsa da. Afərin. Oğlun da oxuyurdu o ifanı. Sonra başını bıraxdı. İndi də Leylaların dalınca düşüb Leyla mahnısı oxuyur. Leyla adlı bir qıza həsr etmişsən mahnını. Yoxsa məşhur mahnılardan biridir Leyla. Məsələn, dünya şöhrətli müğənnilimiz Zeynəb Xanlarov oxuyub Leylanı. Sonra Ramalda var Leyla, başqa-başqa ifaçılarda olub Leyla mahnıları. Yəni, bu yaxınlarda bir təklif gəldi. Kimindir söz musiqisi? Mənim. Özünündür? Sözləri Sahil Əliyev, musiqisi mənim, öz bəstəmdə. Oxu, qulaq asaq, görək. Hansı Leyladır, necə bir ifa təqdim olunacaq? Leyla, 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 xumar gözlə, Leyla, şirin sözlə, Leyla, gülər üzlə, Leyla, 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 Leyla. Leyla,
sözü baldan şirin, gözü var derin derin. Bütün alem yığışsa vermez Leyla'nın yerin. Her sözü baldan şirin, gözü var derin derin. Bütün alem yığışsa vermez Leyla'nın yerin. Her şeyin yerin bilen, amayla deye güler. Kaş ki herkes bileydi, var ondan neler neler. Her şeyin yerin bilen, amayla deye güler. Kaş ki herkes bileydi, var ondan neler neler. Sevirmez ürək, onu tanıyasan gərək. Adamın ağlını alır, bu gözəlliyi demərək. Heç kəsə vermez ürək, onu tanıyasan gərək. Adamın ağlını alır, bu gözəlliyi demərək. Hər şeyin yeri bilər, hamıyla deyə gülər. Kaşı hər kəs biləydi, var onda nələr nələr. Hər şeyin yeri bilər, hamıyla deyə gülər. Kaşı hər kəs biləydi. Var ondan ələn Leyla mahnısı, növbəti bir Leyla mahnısı da Leylaların sırasına daxil oldu. Tacım Hanım, 10 dəqiqə vaxt verəcəm, amma biraz sonra sizə canlı ifalar istəyəcəm sizdən. Tamaşaçılarımız da təbii ki, canlı ifalar istəyir gələn qonaqlardan. İndi Rasim, qardaş, buyursun. Bu... Ad gününüz mübarək, qardaş. Niyə evdə olmadınız, gəldiniz? Təbrik edirik. Adı nədir, qardaşın? Namik. Namik, təbrik edirəm. 35 ildir məndən dostum. Buyurun. 35 ildir. Neçə-neçə belə illər. Həmişə gözəl günlərdə qeyd edəsiz adı gününüzü. Amma buradan çıxıb gedəndə təbii ki, qeyd edəcəksiniz. Ansamblın rəhbəridir. Bir gözel
sevgili. Yadıma düştü. Yürekler açılır baksan her yana. Bahar hoş gelimdir Azerbaycan'a. Yürekler açılır baksan her yana. Bahar hoş gelimdir Azerbaycan'a. Sevirem Hazarim kucağındaki ey aziz ey güzel mehriban Bakı. Mehriban Bakı. Biraz sonra Tacir müəllimdən canlı ifa təqdim olunacaq. Bir 10 dəqiqə vaxt verəcəm sizə. Ürəyinizi boşaldarsınız, gözəl canlı ifalar təqdim olunar. Gecikirsiniz də, gecikirsiniz efirə, gecikirsiniz də biz neyiniyək? Reklamlara bağlanaq, reklamlardan sonra qayıdarıq studiyamıza. Sevgilim eşk olmasa varlık bütün efsanedir. Eşkiden mehrum olan insanlığa biyanedir. Sevgidir yalnız mehvettir, hayatın cevheri. Bir könül ki eşki zövgün, doymaya gam kanun edir. Ülkemizde gör neler var, başka bir alemdeyik. Her çiçek bir nazenin, her könül bir canla öledir. Vahidem ben sevgilim, menden hayalet görmezsen. Şairemden, kalbimden, eşkim kimi ben. Mm-hmm.
Geceler gözlerin el kabı görmemiş. Ol siyah nergizi mestane dendi. Kumar kumar bakmak göz kaydasıdır. Perişanlık zülfün öz kaydasıdır ne bağlı. Perişanlık zülfün öz kaydasıdır ne bağlı sebaden ne şan nedendir. Müştaktır gözüne gözü vakifin. Yolunda payende sözü vakifin. Sen ancak fikri zikri. Sen ancak fikri zikri vakifin. Gayri söz yanında efsan nedendir. Nazlı nazlı yarım kokşa bozdu.
Şahmalı oğlum. Çok sağ ol. Bravo. Canlı ifaların ayrı özelliği, gözelliği var. Sabah Namik Araşkul'un ad günü olacak. Sürpriz dolu bir gece sabah inşallah. Baxmağa dəyər və tamaşaçı qismində sabah saat 6-da burada olun. Və bu yerdə mən sponsor olaraq da məlumata keçid etmək istərdim. Təşəkkürümüzü bir-bir bildirək sponsorlarımıza. Çünki bizə havadarlıq edən baş sponsorumuz Metak şirkətidir. Metak şirkəti 20 ildir fəaliyyət göstərir. Keyfiyyət ilə xalqımızın rəğbətini qazanan Metak plastik boruları Alman standartları əsasında istehsal olunur. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda, bir çox MDB ölkələrinin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış edir. Şirkət istehsal etdiyi bütün məhsullara 50 il zəmanət verir. Şirkətimiz Azərbaycanda istilik sistemləri üçün olan kompozit boruların, qırılmayan kanalizasiya borularının ilk və ən böyük istehsalçısıdır. Xüsusi sponsorumuz Kristina Xəz Galeriyasıdır. Bütün cazibələr qadınların ilk seçimi Kristina Xəz Galeriyası. 2018-19-cu il qış kolleksiyası artıq satışdadır. Kristina Xəz Galeriyası Yunan, İtaliya və Skandinaviya xəz çeşitləri ilə xanımları sevindirən tək bir məkandır. Bir toxunuş var, keyfiyyətə əyinizə qeyinmək imkanı olacaq. Avropanın ən keyfiyyətli xəzlər brendlərini bir araya gətirən unikal məkan Kristinadır. Sizi zövqünüzə görə qarışlıb xəzləri ilə yola salacaq. Kristina Xəz Dünyası Sədrək Ticarət Mərkəzi Ritum Vermağının 5-ci 6-cı girişində yerləşir. Təşəkkürümüzü Yevralüksə bildirək. Sponsorlarımızın sırasında Yevralüks də var. Hər mövsüm sizləri yenilikləri ilə sevindirən Yevralüks şirkəti payız kampaniyasına start verib. Oktyabrın 15-dən noyabrın 15-nədək Yevralüksdən məişət avadanlıqları alan hər kəsə xüsusi hədiyyələr veriləcək. Soyuducu alana toz soran, paltar yuyan və qab yuyan alana mikser hədiyə edilir. Buradan Lənkəran müştərilərinə xüsusi mesajımız var. Paltar yuyan və mikrodalqalı sobalar, ət çəkənlər, ütülər, toz soranlar və daha yüzlərlə keyfiyyətli və zəmanətli məhsulları Lənkəran müştərilərimiz, rəsmi nümayəndəmiz Qala Elektroniksə müraciət edərək ala bilərlər. Berlinə təşəkkürlər. Sıradakı sponsorumuz Berlin Alman məhsullarıdır. Sədərək Ticarət Mərkəzi Şirniyyatın qarşısında Berlin'in yeni bir mağazası açıldı. Saç tökülməyin qarşısına alan bir növrəli şampun. Hər dəfə mən söyləyirəm ki, efirdən qabaq saçımı bu şampunla yuyuram. Çünki saç tökülməyin qarşısına alır, həm də saçı gürlaşdırır. İtaliyanın məşhur Goccia d'Oro yağları. Goccia d'Oro yağları əsas zeytun yağlarıdır. Soyuq sulamadan yaranmış zeytun yağları əsasən mexaniki üsulla çəkilmiş zeytun yağlarıdır. Bizim dəfə bu çaydan mənə hədiyyə etdilər. Doğrudan da əla pür rəngi çaydır. Qaraca paylaşacağımız çox şeylər var. Hörmətli tamaşaçılar, Qaraca'da Qaraca Home günləri başladı. Bir nəfərlik yataq dəsti al, bir ədəd sintifon yastıq hədiyə qazan. İki nəfərlik yataq dəstini al, iki ədəd sintifon yastıq hədiyə qazan. İki nəfərlik yataq örtüyünü al, iki nəfərlik yorğan hədiyə qazan. Və üstəlik bütün Qaraca Home məhsullarına 10% endirim. Qaraca, paylaşacağımız çox şey var. Böyük bir mərkəz Edel Mall, mebellərin ən gözəl ünvanıdır. Əhməd Rəcəbli 227-də yerləşən Edel Mebelə xoş gəlmişsiniz. Artıq mağaza-mağaza gəzməyə ehtiyac yoxdur. 6 mərtəbə, 40 tanınmış firma, bütün bunlar hamısı Edel Mall'da. Burada isə bütün gördüyünüz mebellər avantqarddır. Pulsuz dizayn xidməti, endirimli kampaniyalar sizi gözləyir. Təşəkkürümüzü Karella boyalarına bildirək. Keyfiyyətimiz fərqimizdir illərdir. Öz sözünü söyləyən tikintidə tək boya Karella. Əlaqə nömrələri ekrandan görürsünüz. Fasad üçün, daxili məkan üçün. Rəngli emulsiyalar, sintetik boyalar, lakları yapışdıranlar, pas əleyhinə boyalar, bir çox kimi materiallar Karella boyaları tərəfindən sizlərə təqdim olunur. Keyfiyyətimiz fərqimizdir. Tumların ən gözəli Belçika tumlarıdır. Təşəkkürlər Belçika tumlarına. Tumlarının istehsalı ilə məşğul olan Ayan müəssisəsi dəniz tuzlu Belçika 7 dadı təqdim edir. Tumlar əvvəlcə laboratoriyadan keçir, sonra əl dəymədən istehsala buraxılır. Yüksək istilikdə yuyulur və insan sağlığına xeyirli yodlaşdırılmış dəniz duzu ilə duzlanıb qovrulur. Vitaminlərlə zəngin, həzmə kömək edən, immuniteti gücləndirən,
qanda şəkəri və xolesterini azaldan, həm klasik, həm də bol duzlu Belişka 7 dadı seçməklə ən yaxşısını əldə edin. Təşəkkürlər Oyal məktəb ləvazimatlarına, keyfiyyətli məktəb ləvazimatları. Offsite mağazası yeni təmirdən sonra yenə də fəaliyyətə başlayıb. Dilar Əliyeva 235A ünvanında Metro 28 May Səməd Vurğun Parkının yanı. Əziz valideynlər, uşaqlarınız üçün ən gözəl məktəb ləvazimatlarını Oyaldan ala bilərsiniz. Dəftəri, qələmi, çantası keyfiyyətlidir. Evrahoma təşəkkürümüzü bildirək. Dərnə Gül Şosesi, Evrahom Bazarı. Bax, bu ünvanda yerləşir. Əlaqə nömrələri ekrandan görürsünüz. Tikintiyə nə varsa buradan alırsınız. Taxtadan tutmuş, dəmir qapıdan tutmuş, çılçıraqlar. Evrahom tikinti materialları bazarı axtardığınız ünvandır. Santexnika, keramika məhsulları, dam örtükləri, taxta məhsullar, hər növ iç və çöl qapları, çılçıraqlar, elektrik avadanlıqları, bir sözlə evin təmirinə nə lazımsa Evrahomda. Deməli, Ekamana təşəkkürləri var. Ekamanın keyfiyyətinə, ümumiyyətlə neçə ildir fəaliyyət göstərməyinə söz ola bilməz və dəyərli bizə baxan televiziya tamaşaçıları. Ekaman təmizlik şirkətidir. Əgər yumuşaq mebellərinizə, kreslo və divanlarınıza ləkə düşmüşsə, narahat olmağa dəyməz. Ekamanı çağırırsınız, ulduz 9966-ya zəng çalırsınız. Bu cürə kart verilir qonaqlara. Əgər evinizin ümumiyyətlə təmizliyində hamıya var. Hələ sizə birini təqdim edirəm. Evinizin təmirində təbii ki 100 manat, 120 manat tutubsa, oradan 10% karta yüklənir. Növbəti dəfə az pul verirsiniz gələn heyətə, yəni belə də ki, Ekomana. Və Ekoman yeganə şirkətdir ki, o cürə fəaliyyət göstərir. Eviniz tərtəmiz. Əgər eviniz tikintidən sonra, təmirdən sonra təmizliyə ehtiyacı varsa, başqa şirkəti yox. Sadəcə olaraq Ekamana çağırım. Ekaman təmizlik xidməti sifariş etməklə Diamond kartı, üzvlük kartı sahibi olursunuz və ödənişlərin 10%-i sizin kartınız hesabınıza geri qaytarılır və istədiyiniz zaman onu istifadə edə biləcəksiniz. Elə indi zəng çalın, 9966-ya. Ekaman bizimlə təmizdir hər yan. Almaniya avadanlıqları ilə sizin yumşaq mebellərinizin istənilən ləkənə aparılmasını, mebellərin ümumi təmizliyini bərpa edəcək və sizin mebel dəstləriniz əvvəlki görkəmə qayıdacaq. Evdəkilər əşyalarınızı hardasa aparıb təmizləmək yox, yerindəcə Ekaman təmizləyəcək. Təşəkkürlər bütün sponsorlarımıza, bizə neçə illərdə havadarlıq etdiklərinə görə. Təşəkkürüm var, xüsusi təşəkkürüm X-Menə. Çünki oradan geyinirəm gözəl geyimlər. Bəylik libasının yeganə ünvanı X-Men-dir. Bu deyə burada Neftçilər İdarəsi ətrafında yerləşir. Böyük bir mağazadır. Dəri gödəkçələr, qışlıq geyimləri, payız geyimləri harada? X-Men-də. Ayaqqabı isə İzabeldəndir. İzabeldə əziz xanımlar və bəylərə 30% indirim var. Birinci mərtəbə sırf xanımlara, ikinci mərtəbə isə sırf bəylərə. Əsas türk ayaqqabıdır. Çox rahat ayaqqabılardır. İzabel, təşəkkürlər. Aysel xanımın 22 yaşı tamam olur, təbrik edirik. Əlinin 3 yaşı tamam olur, təbrik edirik. Mələk balanın 6 yaşı tamam olur, təbrik edirik. Sonra Zərnişan xanımın 20 yaşı tamam olur, təbrik edirik. Abdullayev İdman bəyin 53 yaşı tamam olur. Oğlu Xalid təbrik edir, atasına ad günü münasibətlə biz də təbrikə qoşuluruq. Vaxt nə qədər qalır? Buyurun. Zahar bəy, mən fürsətdən istifadə edib, istəyirəm mənimlə uzun illərdir çinçi ilə çalışan Qarabağ Bülbülü instrumental ansamblını təqdim edəyəm. Qarmanda Vahid qardaşım, Qara Neydə Totu, Şahin qardaşım sinsatırda, Namik Nağarada və Qudarnik Elnur Qubatlı, yəni bu da ürəkdir də. Tanıyırıq təbii illərlə. Və Tərlan qardaşımız. Çox sağ olun, dostlar, çox gözəl, mükəmməl. Minnətdaram hər biriniz ayrı alıqda. Mən istəyir... İcazənlə, bir saniyə. Və bir günləri mənim Arif qardaşım var. Arif qardaşımın balasının, oğlunun 4 yaş tamam olur. Mən burada təbrik edirəm. Sən heç nə danışmayacaqsan, sən keçəcəksən, Ağa Mirzə olacaqsan, onun ruhuna girəcəksən. Qutar mikrofonu götür. Vaxtımız nə qədər qalır, dostlar? Buyur, buyur. Mən sağollaşım, yoxsa... Sidən seygah eləyim. Elə bir ki, oxuyacaq. Şeir deyəcəksən. 2 dəqiqə vaxtımız qalır. Hə, onda. Sağollaşıram. Sabah Namikin adı gününə gəlin, burada olacaq. Əvvəla axşam səqil olsun digirəm. Zahur, səni salam digirəm. Sən uzun ömür və can sağlığı. İcazə verseydiniz, özüm yazım, ana qəzəli sözlər çönərmə hanı eləyirdim. Bir dənə tacı qərdişimlə xayiz edin. Bir dənə ana səyyahı gəlsin.
Şairin alemin dizsiz çörpenin en şirin nenmesi anadır aman. Büyük şehirlerin küçük kentlerin en şirin nenmesi anadır aman. Anadır aman. Kim eğer istemiyorsa anasın xar olsun. Dili lal gözleri kör kulağları kar olsun. Kim ana zihbetini dansa ona ağır olsun. Çeken evlatçı nezab ezzeti sensen hayana. Dizimin kollarının taqeti sensen hayana. Eşk olsun. Kız gelin, heyan anadan alır. Faz olmaz boyan yanadan alır. Güneşten güneşte ziyan yanadan alır. Hayatın neşesi anadır aman. Ele varlık sanadın dilir ezberimiz. Nefesin gelen yerde yoktu bizim dertlerimiz. Çok güzel kalan deyip Muhammed peygamberimiz. Evlada bekşeleyen cenneti sensen hayana. Dizimin kollarının taqeti sensen hayana. Eşk olsun. Çok sağ ol.